Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Milli Hidrometeorologiya Xidmətindən Doğru Xəbər Azərbaycan kanalına verilən məlumata görə fevralın 13-ü Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Temperatur gecə 4-6, gündüz 9-11 dərəcə olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Güclənən xəzri küləyi meteo əsas insanlarda narahatlıq yarada bilər. Əksər rayonlarımızda hava yağıntısız keçəcək. Lakin gündüz saatlarında bəzi şərq rayonlarında qısa müddətli yağış yağacağı ehtimalı var. Qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 11-16 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında da hava yağmursuz keçəcək. Temperatur 9-11 dərəcəyə yüksələcək. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.